Lənkəranda 2 aydan çoxdur itkin düşən 22 yaşlı qadının meyidi tapılıb. Meyid şəhərdəki evlərin birinin zirzəmisində aşkarlanıb. Basırıldığı yerdən çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. İlkin ehtimala görə onun naqil vasitəsilə öldürüldüyü bildirilir. Qeyd edək ki, işləmək üçün Lənkərana gələn 22 yaşlı qadın martın 2-sində itkin düşmüşdü. Faktla bağlı araşdırmalara başlanılıb. Thank you.